qüvvədə olan qanuna görə 5 və daha çox uşağı olan yaxud övladlığa götürüb onları 8 yaşına dək böyüdən qadınların 5 il daha tez əmək pensiyasına çıxmaq hüququ var. Bəzən isə bu hüquqdan yararlanmaq üçün qəyyumluqda sui-istifadə halları müşahidə edilir. Qadınlar bəzən 3 və 4 öz övladı var, amma bəzən atası və ya anası olan, bəzi hallarda ümumiyyətlə hər iki valideynin sağ olan uşaqları da övladlığa götürərək 5 uşaq sayının tamamlanması nəticəsində pensiya hüququ əldə edirlər. Və təklif olunan dəyişiklik ondan ibarətdir ki, bundan sonra yalnız öz övladlarından əlavə valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşağı övladlığa götürüb 8 yaşa dək tərbiyə edən həmin kateqoriyadan olan qadınlar erkən pensiya hüququ əldə edəcəkdir. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliyə əsasən ataların da uşaq səbəbiylə güzəşli şərtlərlə yaşa görə əmək pensiyası almaq hüququ olacaq. Milli Məclisdə müzakirələr zamanı çoxuşaqlı ailə anlayışının 5-dən 3-ə endirilməsi təklifi də səsləndirildi. Biz çox ailəli uşaqlar anlayışını 5 deyil, 3-ə endirsək, avtomatik olaraq bu demək ki, 110 mindən artıq ailə artıq bu hüquqdan yararlan biləcək. Yəni, əslində 110 min ailədə yaşayan uşaqlar sosial müavinət ala biləcəklər. Daha çox ailələrə uşağa görə müavinət verilməsi imkanlarını axtarmalıyıq. Müvafiq icra hakimiyyət orqanı ilə müzakirə edirik. Hal-hazırda müzakirələr gedir, davam edir. İclasda dövlət vergi orqanlarında xidmət haqqında əsasnamənin təkmilləşdirilməsi üçün 30 yeni maddənin əlavə edildiyi, 10 maddənin ləğvini və 36 maddədə dəyişikliyi nəzərdə tutan qanun layihəsi müzakirə edildi. Birinci oxunuşdan plenar iclasa tövsiyə olundu. Əntiqə Fərəcova, Elçin Tağıyev, ASTV Xəbər.